Sual verilir ki, bidətçiyə salam vermək olarmı? Salamı kəsmək vacibdirmi? Hansı halda salam kəsilir və ya kəsilmir? Deməli, sələflərdən gəlir, müəyyən sərt sözlər də gəlir bidətçilər haqqında. Amma bu məsələ necə gəldi götürülməli deyil, əksinə baxılmalıdır. Bunda nə kimi fayda var, nə kimi nəticə var? Nəticə varsa, əgər sən kəsdiyin zaman o insan bidətdən əl çəkəcəksə, əlbəttə ki, yaxşıdır, kəsərsən, o tərbiyələnsin. Yox, sən kəsdikdən sonra daha da asan, əvvəl görsən çəkinirdi sən dediyin üçün. Amma bundan sonra sən də işlə demirsən, salam da vermirsən və öz bidətində daha da asan formada, yəni davam edir. Yəni belə halda, yəni salam, yəni kəsilmir. Ona görə alimlər buyurur ki, həcr, yəni əlaqəni kəsmək və yaxud da salamı kəsmək bir dərmandır, dərmandır. Dərman da nə vaxt tətbiq olunur? O fayda verdiyi zaman. Məsələn, bəzən insanlara yoxlayırlar. O dərman düşür, düşmür. Allergiya verirsə, görürsən, o dərmanı vurmurlar, o iğnəni vurmurlar. Çünki ona yəni əks təsir ola bilir. Və həmçində bunlar da bir şablon kimi götürüb necə gəldi tətbiq eləmək, yəni özü səfihlikdəndir, səfihlikdəndir insanın. Yəni, sələflərin yolunu bilməməsinə aiddir. Əgər insanlar düzgün bilsələr, sələflərin sələflər, yəni, sərt olmağı ilə, yəni, eyni zamanda onlar çox mərhəmətli olurlar. Yəni, istəyirlər ki, yəni, insanlar azmasın, insanlar doğru yola gəlsin. Amma insanlar da var ki, ancaq insanların azmasını düşünür və azması ilə də sevinir.